Vaxtınız xeyir, dəyərli izləyicilər. Super təmirli bir mənzillə qarşınızdayıq. Mənzilimiz yeni çıxıb təmirdən və təmirdən sonra yaşayış olmayıb. İdeal proyekti var, 67 kvadrat ölçüdədir və bir otaqdan iki otağa ideal şəkildə düzəldilib. Yerləşməni izah edeyim sizə. Azadlıq prospektində Barovski dairəsi adlanan bir ərazidə yerləşir. Qoşa Zaprovkanın yaxınlığında, Azadlıq metrosu yaxınlığında. Birbaşa Azadlıq prospektindədir demək olar, yeni istifadəyə verilmiş, yeni tikili bir bina, 19 mərtəbəli binanın 17-ci mərtəbəsində giriş qapımızı görməkdəsiniz. Giriş qapısına girən kimi solda belə bir ayaqqabılıq və asılqanlıq düzəldilib, sağ hissədə belə bir dresuar, sirmələrlə birlikdə və giriş qapısından solda mənzilin sanuzeli yerləşir, olduqca gözəl tərtib edilmiş, geniş bir sanuzeli var. Burada mənzilin mətbəx, məhz iki otağa düzəlməsi, mətbəxin burada yerləşdirilməsi ilə əldə edilib. Burada qarderob mebeli yerləşdirilib, gördüyünüz kimi tam boy güzgülü qapı ilə istifadə, güzgülü qapıdan istifadə edilib, həm də koridor olduqca geniş göstərir. Burada mənzilin yataq otağı yerləşdirilib, burada isə qonaq otağı var. Yataq otağından və qonaq otağından şəhərə və dənizə əla panorama açılır. Belə bir otaqlı mənzillərdə belə panorama demək olar ki, görmək qeyri-mümkündür. İlk öncə məhz düzələn hissədən, mətbəxdən başlayacağım. Daha sonra qonaq otağı və yataq otaqlarını təqdim edəcəm sizə. Mətbəx bir otaqdan iki otağa düzəlmə olmasına baxmayaraq, olduqca geniş ölçülü bir mətbəx mebeli yığılıb. Tam o yığılıb bir mətbəx mebeli, akril panellərdən istifadə edilib, çox sayılı çıxartları var. Üzəri tökmə mərmərlə işlənib, əla teksturada bir mətbəx mebeli, paltaryanın yeri orada nəzərə alınıb. Soyucunun yeri isə burada nəzərdə tutulub, əlavə olaraq mətbəxə iki nəfərli bir yemək masasından və yaxud bir ada tipində əlavə iş hissəsini artırmaq üçün əlavə bir avadanlıq yığdıra bilərsiniz və mətbəx mebelinə ayrıca olaraq sol hissədə belə bir hissədə dəyərləndirilib öz qab-qacaq dəstlərinizi və yaxud suvenirlik kimi istifadə edə bilərsiniz. İçərisi gizli işıqla bəzədilib. Mətbəxin işıqlanmasında LED bir lüstrdən istifadə edilib. İndi isə mənzilin sanuzeli ilə tanış edeyim. Otaqlara keçməzdən öncə hava tərtib edilib sanuzeldə. Hava teksturalı qranitlər, tavanda LED işıqlandırma, belə bir 60-lıq moydadırdan, mərmərizlikli moydadırdan və gizli işıqlı güzgüdən. Burada isə suşulka yerləşdirilib, künç bir duş kabindən istifadə edilib. Duş aksesuarlarına qədər bütün lazımi sanuzel aksesuarları yerləşdirilmiş vəziyyətdədir. Kifayət qədər də geniş ölçüsü var. Döşəmə, koridorda olduğu kimi qranitli döşəmədir sanuzeldə də. İndi isə mənzilin qonaq otağı ilə tanış edeyim sizi. Qonaq otağının olduqca ideal ölçüsü var. Bir otaqdan iki otağa düzəlmə mənzilə görə əla tərtib edilib. Döşəmədə bambuq paketdən istifadə edilib. Bir daha qeyd edirəm, videonun əvvəlində qeyd eləmişdim. Həm qonaq otağından, həm də yataq otağından şəhərə və dənizə əla panorama açılır. Təqdim eləyəcəm bunu balkona daxil olduğumuz zaman. Balkona məhz yataq otağından daxil ola bilirik. Qonaq otağında əşya planlaması belə edilib. Twistend giriş qapısından qonaq otağına girişdən solda Twistend yığılıb. Əla da qara şüşə konseptdən istifadə edilib. Son dövrlərin dəbi belə bir divar saatı və əlavə mebel işləmələr var. Divar kağızları ideal seçilib. Mərkəz lüsturu və yemək masası üzəri üçlü lüsturdan istifadə edilib. Rahatlıqla pəncərə önündən 8 nəfərlik yemək masası yerləşdirə bilərsiniz. Yumşaq mebel dəstinizi isə bu istiqamətdən istənilən ölçüdə rahatlıqla yerləşdirə bilərsiniz. Olduqca geniş bir qonaq otağı var. Yataq otağı isə nisbətən kiçik ölçüdədir. Lakin burada da yenə əşya planlaması tam olaraq həyata keçirilib. Burada da bambuq döşəmə davam edir, pərdə quraşımı yekunlaşıb, birinci işıqla işıqlanır, TV internet çıxış, TV-nin yerləşimi burada nəzərə alınıb. Bütün otaqlarda, hər iki otaqda, daha doğrusu qonaq otağı və burada kondisioner yerləşimi nəzərə alınıb. Yatağın arxa tərəfi belə bəzədilib, həm mebel işləmə, həm tumbaların üzəri bura işıqlandırmalar yerləşdirilib. Sol tərəfdə isə qarderobun yerləşimi üçün, gömmə qarderob üçün əlavə bir yer düzəldilib. Rahatlıqla əşya planlaması edə bilərsiniz bu otaqda və balkonu təqdim edeyim sizə. Bir balkonu var mənzilin, o da bu gördüyünüz balkondur. Kifayət qədər geniş ölçüsü var, texniki balkonda həm də kollektor sistemi, kombi sistemi və qaz sayğacı burada yerləşdirilib və buradan şəhərə əla panorama açılır. Və belə, son olaraq mənzilin məlumatlarını bir daha xatırladım.
Mənzilimiz yerləşir Binəqədi rayonu, Varovski adlanan ərazi Azadlıq prospektində, Varovski dairəsində, Qoşa Zapravkanın yaxınlığı və Azadlıq metrosu yaxınlığında 67 kvadrat ölçülü, 19 mərtəbəli yeni tikilinin 17-ci mərtəbəsində 67 kvadrat ölçülü ideal təmir edilmiş bir mənzil təqdim edirdik bugün sizə. Mənzilimizə start olaraq təyin edilən qiymət 169 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında mənlə bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklamlar.